Bunu birinci dəfə də eşidirəm ki, Rüfət Axundov müğənni deyib ki, mən bir neçə il bağça biznesinə məşğul olmuşam. Yəni biznesim olub, sırf bağça olub da, bağça biznesim olub. Açıqlama verib deyir, özü açıqlama verib ki, uzun illər uşaq bağçası biznesi ilə məşğul olduğunu etiraf edib. Bu həmin dövrdə xatırlayaraq maraqlı fikirlər səsləndirib. Amma mən eşitməmişəm axı Rüfət Axundov hansısa yəni bağça işlətdiyini, yəni bağçalarının olduğunu bilmirəm. Amma anası ixtisasca filoloqdur, gözəl xanımdır, məktəbdə işləyib, çalışıb. Neçə il bağça biznesim olub, hər bir bağçada dəcəl uşaq var, hər birini Allah saxlasın deyə müğənni bildirir. Rüfət deyir ki, uşaqlarla işləmək həm məsuliyyətli, həm də maraqlı olur. Yəni vurğulayıb ki, belədir. Amma Rüfət, sənin doğrudan da bağçan olduğunu mən bilmirdim. Allah hamıya qismət eləsin, bir neçə bağçası olsun uşaqlarla. Uşaqları sevmək mütləq hamımızın borcudur. Onlara qayğı göstərmək də hər birimizin borcudur.